İndi sizə təqdim edəcəyimiz sürjetimizin qəhrəmanı 56 yaşlı Sənubər Məmmədovadır. Əslən Kürdəmir rayonunun Karrar kəndindən olan müsahibim duçar olduğu ağır xəstəlikdən müalicə almaq üçün 10 il öncə Bakıya köçüb və bugün Höfsan qəsəbəsində yaşayır. İkinci qrup əlili olan Sənubər xanım bugün üzləşdiyi çətinliyi verilişimizdə bölüşüb. 56 yaşlı Sənubər Məmmədovanın bugün ən böyük arzusu sağlamlığına qovuşmaqdır. O, 2012-ci ildən ağır psixoloji xəstəlikdən, paranoid şizofreniyadan əziyyət çəkir. Elə bu diaqnozla da Sənubər Məmmədovaya 9 il öncə ikinci qrup əlillik təyin olunub. Bu, azmış kimi 2017-ci ildə həm söhbətimizə həkimlər daha bir sarsıdıcı diaqnoz qoyurlar. Uşaqlıq boynunun karsinoması. Artıq 4 ildir ki, həm də xərçəngdən əziyyət çəkən Sənubər Məmmədova mütəmadi olaraq şualar qəbul edir, həkim müayinələrindən keçir. Amma bugün o, sözü gedən müalicələri davam etdirməkdə, lazımi müayinələrdən keçməkdə çətinlik çəkir. Sənubər Məmmədova deyir ki, böyük haqsızlıqla üzləşib. Belə ki, onun 2012-ci ildən 50 dərəcəsinə görə aldığı pensiyası kəsilib. Halsızım, yəni əməliyyat olunmadım. Ora yazılıb da hamısı bəd xasiyyəli olduğuna görə dedi. İrana da getdim, orada dedi, gəl vura bilmər, üstə olda qalarsan. Belə də nə bilim, ağrıyırdım, getdim, bilmədim heç. Belə şey olar məndə. 4 ildə kələ belə qalmış o yollarda. 3 aydan bir müayinəyə gedirəm. Bütün hamısı orada nə lazımdır yazılıb da. MRT-si, UZ-si, rengini, hər şeyi. Qeyd edək ki, Məmmədovlar ailəsi 7 nəfərdən ibarətdir. Sənubər xanımın yoldaşı Mirzə Məmmədov deyir ki, həyat yoldaşının üzləşdiyi xəstəliyi müalicə etmək üçün onlar 2012-ci ildən yaşadıqları Kürdəmir rayonunun Karrar kəndindən Bakıya köçməli olublar. Bugün 3 nəvə sahibi olan Mirzə müəllimin ailəsində yalnız oğlu işləyir, fəhləliklə məşğuldur. Məhz bu səbəbdən də yoldaşının müalicəsinin davamı məhz onun aldığı pensiyadan asılıdır. Bu da gedirəm, deyir 6 aydan sonra gələrsən. Mən 6 aydan sonra mənim yaxşımın müalicələri nəyini elətdirəm. Ve babalar hamısı MRT idi. Baba, 7 dənə, 8 dənə. Hər 3 aydan bir bu MRT olunur. Müalicə alınır. Bir özünün pensiyasını edirdim. Daha pis yaxşı yola verirdim. Sənubər Məmmədovanın müraciəti ilə bağlı suallarımızı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin mətbuat katibi Gülnar Əzizova cavablandırdı. Kürdəmir rayon sakini Məmmədova Sənubər Adil qızının əlillik müddəti 2016-cı ildə elektron sistem tərəfindən 5 il müddətinə avtomatik olaraq uzadılmışdı və 2021-ci ilin aprelin 28-də vətəndaşın əlillik müddəti qanunvericiliyin şərtlərinə uyğun olaraq başa çatmışdı. Daha sonra Sənubər Məmmədovanın yaşayış yeri üzrə qeydiyyatda olduğu səhiyyə müəssisəsi, yəni Kürdəmir rayon mərkəzi xəstəxanası tərəfindən elektron sistemə yeni göndəriş forma 88 daxil edilib, əlillik müddətinin uzadılması ilə bağlı və təbii olaraq qanunvericiliyin şərtlərinə uyğun olaraq Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən xanımın əlilliyi ilə bağlı müvafiq qərar veriləcək. Biz isə öz tərəfimizdən Sənubər Məmmədova üzləşdiyi problemi geridə qoymağı və tezliklə şəfa tapmağı diləyirik.